Azərbaycanın azad edilmiş ərazilərinin kənd təsərrüfatı sahəsində strateji inkişaf planı ilk növbədə vətəndaşların doğma torpaqlarına tezliklə qayıtmasını nəzərdə tutur. Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdosi Fikrətzadənin sözlərinə görə, planlaşdırılan bütün layihələr kənd təsərrüfatı sahəsi üzrə xidmətlərin təmin olunması, fermerlərin heyvandarlıqla məşğul olması üçün şəraitin yaradılması ilə bağlıdır. Bundan başqa Azərbaycan hökuməti azad edilmiş ərazilərdə iqtisadiyyatın innovativ texnologiyalara əsaslanması barədə qərar verib. Bütün işlər ağıllı kənd təsərrüfatı modeli ilə reallaşdırılacaq.